Əfsanə Rəhimli, Son Qatar. Qollarımın arasından gedən adam. Gözlərinin kölgəsindəyəm indi. Baxışlarım özgə baxışına eyibdir. Axtarıram mən gözlərinin rəngini. Uşaq ikən qatarları çox sevərdim. Bir gün atam qatarla gedənə kimi. Qatarın arxasınca gələr deyib gözləyənə kimi. Tənha yağış damcısı ilə pəncərəmə düşən qar dənələri, taleyimə yazılmış ayrılıqlar kimi. Yalvardım Allaha, atamı bağışla mənə. Bu qədər ayrılıq yetər. Atam qayıtdı gəldi, qatarı sevməyə başladım. Güldüm, danışdım, ruhumda həyat başladı. Bir gün gəldi, aşiq oldum. Sonuncu qatarın gedişi idi. Yenə mən gözləməliyəm, sevgilim gələnə kimi. Yenə qışı günə, günü yaza, payızın küləyində, gecənin səssizliyində, hıçqırıqlı səsimlə fərq etmir günün sonunda, gün də bitənə kimi. Qatarın gəlişini gözləməli idim. Nə çox gedişlər yazıldı qismətimə, nə çox sevinç yazıldı taleyimə. İmtahanım gözləməkmiş məyərsə, gözləyərəm. Eşqim yalnız onun, qəlbim yalnız ona məhkum.